Göyçayda yol nəqliyyat hadisəsi baş verib. Belə ki, sürücü 4 yol adlanan ərazidə avtomobilin idarə etməsini itirib və nəticədə nəqliyyat vasitəsi yoldan çıxaraq dairənin üzərinə çıxıb. İlkin məlumata əsasən hadisə nəticəsində avtomobildə olan şəxslərin xəsarət aldığı və rayon mərkəzi xəstəxanasına aparıldığı bildirilir. Hazırda polis əməkdaşları ərazidədir. Faktla bağlı araşdırma aparılır.